57 il əvvəl anasının əlindən alındı. Ona ürəkdir, gərək araşdırıydı, biləydi ki, sağdır, sağdır. O ana da dönüb sizə desə ki, Tofiq, bəs sən niyə axtarmadın? Oğlunun ölüm xəbərini alan Ninanın başına nələr gəldi? Balam əlimdən alınıbdı, yardım edin deyib sürünərək gözyaşı tökən Nina. Səni axtarıram 57 illik həsrətə son qoyacaq mı? Tofiq kişi, atanız sizi aldadı. O monitorda gördüyünüz Nina'dır, ananızdır. Bugün səni axtarıram da.